Hər vaxtınız xeyir, ARB xəbəri izləyirsiniz. Ölkədə, dünyada yaşanan hadisələri isə təqdim edəcəyik. Ətraflı formada birazdan xəbərlərimiz olacaq, amma hələlik qısa anonsumuz var. Diqqət. Bir ödənişlə bir neçə dəfə avtobus və metrodan istifadə edəcəyik. Bunun tətbiqi üçün dünya təcrübəsi araşdırılır, öyrənilir. Azərbaycanla saatlıq gediş haqqı gözləntisi. Bu yolda təmir bitmək bilmir. 4 aydır, 5 aydır söküblər, düzəltmirlər. Nə dünən işləyiblər, nə isə ay gün işləyiblər. Binəqədidəki qazıntı işləri niyə uzanır? Qarabazarda şıdırğı bilet alveri. 75 manatlıq bileti 150 manat deyir. 30 dəqiqanın içində 35 min biletin satılmayı bir qədər real görsənmir. İşbazlar hansı üsullardan istifadə edirlər? Bugün fikrimiz, diqqətimiz həm də Tofiq Bəhrəmov adına Respublika stadionunda olacaq. Qarabağ Chelsea-ni qəbul edəcək və yalnız qələbə gözləyirik. Amma birazdan bu barədə danışacağıq. Hələlik isə gün ərzində yaşanan hadisələri, günün əsas xəbərlərini diqqətinizə çatdıracağıq. Prezident İlham Əliyev Ərəb Koordinasiya qrupuna daxil olan üzv qurumların rəhbərlərindən ibarət nümayəndə heyətini qəbul edib. Dövlət başçısı Ərəb Koordinasiya qrupuna daxil olan üzv qurumların xüsusilə indiki dövrdə Azərbaycanın Qarabağ və Şərqi Zəngəzurda geniş miqyaslı bərpa tikinti işləri apardığı zaman ölkəmizdə sosial infrastrukturun inkişafı ilə bağlı layihələrə dəstək vermək niyyətini yüksək qiymətləndirib. Azərbaycanda əsas infrastruktur layihələrinin artıq tamamlandığını deyən dövlət başçısı, su, nəqliyyat və digər sahələr üzrə dövlət proqramlarının icra edildiyini və gələcəkdə də müxtəlif istiqamətlər üzrə dövlət proqramlarının qəbul olunacağını vurğulayıb. Elmin inkişafında xidmətləri olanlar təltif edildi. Prezident İlham Əliyev bu ilə bağlı sərəncam imzalayıb. Sənədə əsasən 5 nəfər Azərbaycan Respublikası Prezidentinin fəxri diplomu, 4 nəfər şöhrət ordeni, 14 nəfər 3-cü dərəcəli əmək ordeni, 19 nəfər tərəqqi medalı ilə təltif edilib. 3 nəfərə Prezidentin fərdi təqaüdü verilib. Əmək qabiliyyətinin müvəqqəti itirilməsinə, hamiləliyə və doğuşa görə 3 yaşına çatanədək uşaqları qulluğa görə dəfn müavinətləri üçün xərclər büdcədə artırılır. Bu barədə bugün Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq, eləcə də Əmək və Sosial Siyasət Komitələrinin birgə iclasında məlumat verilib. Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev bildirib ki, gələn il şəhid ailələri, qazilər, pensiya və müavinət alan bütün vətəndaşların sosial rifah halının yaxşılaşması üçün etibarlı təminat yaradılacaq. Komitə sədri Dövlət Sosial Müdafiə Fondunun gələn il üçün gəlirlərinin bu illə müqayisədə 9,3% çox olduğunu da deyib. Əmək pensiyalarının orta aylıq məbləğinin 2025-ci ildə 540 manat təşkil edəcəyi gözlənilir. 2026-cı ildə isə 590 manat olacağı proqnozlaşdırılır. Növbəti ildə yaşa görə pensiyanın orta aylıq məbləğinin cari ildəki 576 manatdan 53 manat artaraq 629 manata yüksəlməsi proqnozlaşdırılır. Növbəti ildə ümumilikdə 15 min ailənin özünə məşğulluq proqramına cəlb edilməsi nəzərdə tutulur. 2026-cı ildə işsiz və iş axtaran şəxslərin peşə hazırlığı və əlavə təhsil imkanlarının genişləndirilməsi məqsədi ilə 17.500-ə yaxın müdavimin bu prosesə cəlb olunması istiqamətində müvafiq işlərin həyata keçirilməsi nəzərdə tutulur. Bildirmək istərdim ki, sosial müdafiə və sosial təminat xərclərinə növbəti il üçün 4,9 milyard manat vəsait ayrılacaqdır. Xəbər vermişdik əslində bu barədə. Ötən gündən etibarən metroda bank kartları ilə ödəmə sistemi istifadəyə verildi. Müsbət qarşılandı. İctimai nəqliyyatda artıq texnoloji yeniliklərin sayı artır, amma hələ də çatışmazlıqlar var. Narazılıq yaradan əsas nüanslardan biri də məsafəyə görə gediş haqlarının tətbiq edilməməsidir. Bəs bu proses niyə gecikir? Ümumiyyətlə, bu sistem Azərbaycanda tətbiq oluna bilərmi? Daha ətraflı reportajımız var.
Hazırda paytaxtda ictimai nəqliyyat vasitələrində gediş haqqı sabitdir. Sərnişin bir dayanacaqda getsə, şəhərin digər başına qədər də səyahət etsə eyni məbləği ödəyir. Bu isə sakinlərin bir qisminin narazılığına səbəb olur. Onlar hesab edirlər ki, məsafədən asılı olmayan sabit ödəniş prinsipi ədalətli deyil. Yaxın məsafə ilə uzaq məsafənin qiyməti eyni olmamalıdır. Ədalətli deyil. Olsaydı ki, tək uzun məsafəyə 60 qəpik gediş daha uyğun olardı. Yəni ki, biz 60 qəpik veririk, bir məsafəyə gedir, amma biz verərdik onu 2-3 məsafəyə. Mən elə onun ucbatından yolun 2 hissəsinə ayaqla gəlirəm. Məsafəyə görə? Məsafəyə görə, hə, yəni bir marşrutdan istifadə etmək, yoxsa 3 marşrutdan istifadə edəcəm. Bu da mənim marşrutuma görə sərf eləmir. Gediş haqqı məncə məsafəyə görə ölçülsə daha yaxşı olar. Dünyanın bir çox ölkələrində bu sistem artıq illərdir ki, uğurla tətbiq olunur. Sərnişin səyahətini giriş və çıxış kart oxuducularından keçirməklə qeyd edir. Ödəniş isə avtomatik şəkildə getdiyi məsafəyə uyğun hesablanır. Mütəxəssislərin fikrincə bu sistemin tətbiqi təkcə sərnişinlər üçün deyil, həm də daşıyıcı şirkətlər üçün mühüm dəyişiklik deməkdir. Bəs bu Azərbaycanda texniki və iqtisadi baxımdan mümkündürmü? Müəyyən addımlar atılmalıdır, hansılar ki, indi ilkin başlanğıcda olaraq İctimai Nəqliyyat Fondunun yaradılması prosesi gedir. Daha sonra dövlətlə daşıyıcı şirkətlər arasında brutto müqaviləsinin imzalanmasının hazırlıqları da prosesi gedir. Bu proseslər tamamlanandan sonra bu haqda düşünmək olar. Hazırda bu məsələ Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyəti tərəfindən də araşdırılır. Lakin qurum bildirir ki, məsafəyə əsaslanan ödəniş tarifinin tətbiqi hələlik gündəmdə deyil. Məsafəyə görə qiymət tarifinin tətbiqi bugünün aktual mövzusu deyil. Gələcəkdə planlaşdırılan bir layihə çərçivəsində bunun tətbiqi üçün dünya təcrübəsi araşdırılır, öyrənilir. Bakı Metropolitenin infrastrukturuna uyğunlaşdırılmaq üçün üslublar, yollar araşdırılır. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyindən isə bildirilib ki, məsafəyə görə diferensial ödənişlərin tətbiqi üçün ilk növbədə nağdsız ödəniş sisteminə tam keçid təmin edilməli və xüsusi infrastruktur qurulmalıdır. Yalnız bundan sonra məsafəyə görə gediş haqqı mexanizminin tətbiqi məsələsinə baxıla bilər. Məsələn, bunun digər bir forması da var dünyada. Vaxta görə, yəni gediş haqqını ödəyirsə və müəyyən vaxt ərzində, ola bilər ki, 1 saat, saat yarım və s. və axır, həmin ərazi üzrə müxtəlif nəqliyyat vasitələrindən istifadə edirsən. Bu, Azərbaycanda tətbiq oluna bilərmi? Bu da bir təklifdir. Siz də təkliflərinizi, yaşadığınız hadisələri, başınıza gələnləri bizimlə bölüşə bilərsiniz. 050-201-93-93 nömrəsi qaynar xəttimiz daim açıqdır, gözləyəcəyik. İndi nəzərinizə bir məsələni çatdırmaq istəyirəm. 8 noyabr Zəfər günü və 9 noyabr Bayraq günü ilə əlaqədar ölkədəki bütün avtovağzal və avtostansiyalar 8-11 noyabr tarixlərində gücləndirilmiş iş rejimində fəaliyyət göstərəcək. Diqqət! Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi tərəfindən sərnişin daşımanı həyata keçirən bütün daşıyıcılara fasiləsiz və keyfiyyətli sərnişin daşımanı həyata keçirməklə bağlı müvafiq tapşırıqlar verilib. Eyni zamanda kassalardan vətəndaşlara biletləri tariflərə uyğun olaraq təqdim edilməsi ilə bağlı müvafiq tapşırıqlar verilib. Bakı Beynəlxalq Avtovağzal kompleksində fəaliyyət göstərən monitorinq mərkəzi vasitəsilə xəttə çıxan bütün avtobuslara real vaxt rejimində nəzarət olunacaq. Vətəndaşlar biletləri həm avtovağzalların kassalarından, eyni zamanda onlayn qaydada biletim.az portalı üzərindən əldə edə bilərlər. Sərnişin sıxlığının qarşısını almaq üçün xətlərə lazımi sayda əlavə nəqliyyat vasitələri də buraxılacaq. Bir məsələni qeyd etmək istəyirəm. Zəfər gününün 5-ci ildönümünün qeyd olunması münasibəti ilə Bakı, Sumqayıt, Naxçıvan, Xankəndi, Şuşa və Laçının mərkəzi küçə, prospekt və meydanlarında hərbi orkestrlərin müşayiəti ilə yürüşlər təşkil olunacaq. Hərbi qulluqçular sabah saat 10-dan 12-ədək yürüş eləyəcəklər. Dünyada yaşanan hadisələrə nəzər yetirəcəyik. Rusiyanın müdafiə naziri Vladimir Putinə geniş miqyaslı nüvə sınaqlarına başlamağı təklif edib. Rusiya mediası xəbər verir ki, prosesin Novaya Zemlya yaxınlığında olması təklifi irəli sürülüb. Həmçinin nazir qeyd edib ki, Amerika oktyabrda Rusiyaya qarşı qabaqlayıcı nüvə raket zərbəsi məşqi keçirib. Vladimir Putin isə Xarici İşlər Nazirliyi, Müdafiə Nazirliyi,
kəşfiyyat xidmətləri və mülki qurumlara nüvə silahı sınaqlarına hazırlıq etmalı ilə bağlı təkliflər təqdim etməyi deyib. Putin bu barədə Təhlükəsizlik Şurasının daimi üzvləri ilə görüşündə bildirib. Rusiyanın dövlət başçısı Təhlükəsizlik Şurasına məlumat toplamağı, təhlil aparmağı və nüvə sınaqlarına hazırlıq işlərinin mümkün başlanması ilə bağlı təkliflər təqdim etməyi tapşırıb. İsrail isə 15 Fələstinlinin meyitini Qəzza xəstəxanalarına təhvil verib. Əl-Arabiyyə xəbər verib ki, bu ilə bağlı təhvil verilən Fələstinli meyitlərin sayı artıq 285-ə çatıb. Qeyd edək ki, İsrail və Həmas arasında atəşkəs insidentlərə baxmayaraq hələ də qüvvədədir. Filippin isə qasırğa cənginə alıb. Kalmayegi qasırğasında həlak olanların sayı 93-ə çatıb. Ölənlərin əksəriyyəti Cebu adasının qərbi və şərqi Visayas və Negros adasının sakinləridir. Qeyd edeyim ki, fəlakətlə əlaqədar 53 yaşayış məntəqəsində fövqəladə vəziyyət rejimi elan edildi. Meksikada isə məsələ fərqlidir. Deməli, bir kişi ölkə prezidentini öpməyə çalışıb. Meksika rəhbəri küçədə vətəndaşlarla görüşərkən bu adam arxadan gəlib və prezidenti qucaqlayıb, öpmək istəyib. Prezident həmin şəxsin hərəkətlərinə sakit reaksiya verib, onun əllərini özündən uzaqlaşdırıb və geri çəkilib, ona gülümsüyüb. Yalnız bundan sonra mühafizəçilər içkili vəziyyətdə olduğu güman edilən kişiyə yaxınlaşıblar. Hadisənin görüntüləri sosial şəbəkələrdə müzakirələrə gətirib çıxarıb. İstifadəçilər deyirlər ki, ölkədə siyasətçilərin lazımi səviyyədə qorunmaması məsələsi indi diqqətli olmalıdır. Xatırladım ki, Prezident Claudia Sheinbaum ötən il seçicilərin 60%-ə yaxınının səsini toplayaraq Meksika prezidenti seçilib. Balakəndə kafelərin birində bir nəfər digərinin başına bakalla vurub. Polisə müraciət edən zərər çəkən aralarında yaşanan mübahisə zamanı tanışı Vasif adlı şəxsin bakalı onun başına vuraraq xəsarət yetirdiyini bildirib. Beləliklə də əvvəllər də məhkum olunmuş 40 yaşlı Vasif Məmmədov saxlanılıb. Faktla bağlı araşdırma gedir. Oturub pivə içirdim, tanışım gəldi. Onunla oturub pivə içərkən aramızda anlaşılmazlıq oldu. Mən də dözmədim, bakalı vurdum başına. Balakəndən gəlirik Ağşəhərə. Ağşəhərdə ictimai asayişi pozanlar məsuliyyətə cəlb ediliblər. Polis ictimai asayişin qorunması, məişət səs-küyünün qarşısının alınması məqsədi ilə tədbirlər görüb. 13 qanun pozuntusu üzrə çıxıb və onları törədənlər məsuliyyətə cəlb olunublar. Ərazidə sakinləri narahat edən hallarla bağlı tədbirlər diqqətdə saxlanılır, deyilir. Taksi sürücüləri imtahana çəkiləcək. Dövlət İmtahan Mərkəzi xüsusi hazırlıq keçmiş və şəhadətnamə almaq istəyən taksi mini avtomobili sürücüləri üçün dekabrın 2-sində növbəti imtahanı keçiriləcək. İmtahanda iştirak etmək üçün mərkəzə müvafiq qurumlar tərəfindən sürücü olmaq istəyənlərin məlumatları təqdim olunub. Onlar bugündən başlayaraq noyabrın 21-i saat 12-də qeydiyyatdan keçməlidirlər. İmtahan vermək üçün sürücülər Dövlət İmtahan Mərkəzinin internet saytında şəxsi kabinet yaratmalı və imtahanda iştirak etmək üçün qeydiyyatdan keçirlər. Bütün qaydalar Dövlət İmtahan Mərkəzi saytında yerləşdirilib. Namizədlər şəxsi kabinet yaratdıqdan sonra həmin kabinetin pul hesabına imtahanda iştirak etmək üçün tələb olunan 35 manat məbləğində vəsaiti əlavə etməlidirlər. Qeydiyyatdan keçib imtahanda iştirak etməyən namizədlərin ödədiyi məbləğ geri qaytarılmır. Taksi demişkən, yollardan danışmışkən Binəqədiyə üz tuturuq. Binəqədi yolunda yayda başlayan qazıntı hələ də davam edir. Onsuz da pik saatlarda tıxac olan yolda indi həmin vaxtlarda hərəkət sanki dayanır. Cəmaət saatlarla yolda qalır. Yaxşı, hansı qurum qazıntı aparır, bu işlər niyə bitməyi bilmir? Reportajımız var. Burada nə işlər aparılır? Suyunun qapağı qoyulur, montajı. Kanalizasiya xəttinin montajı. Hara kanalizasiyasıdır? Mida şirkətinin kanalizasiya xətti.
Binəqədi yolunda yayda başlayan və dəhşətli tıxaclara səbəb olan qazıntı işləri hələ də bitməyib. Bir ay əvvəl burada çəkiliş etmişdik. Bizə demişdilər ki, bir aya işlər tamamlanacaq və yol normal vəziyyətə düşəcək. Amma qazıntı işləri hələ də bitmədi. Ümumiyyətlə bu şəhərdə yolda aparılan ən uzun müddətli qazıntı işləri oldu. Bu nə vaxt bitəcək tikinti? İnşallah ayın axırına bitməlidir. Keçən dəfə də bizə dedilər ki, bir aya bitəcək, amma hələ də davam edir. Burada çoxdur problem. Burada skala var yerdə. 5 metr skala çapılıb qoyulur. Ona görə də vaxt uzanır. Qaya var yəni. Bəli, skala daş var. 4 aydır, 5 aydır söküblər, düzəltmirlər. Canımızla əlləşirik burada. Probkalarda vaxtımız itir, nə bilim, işləyə bilmirik, pul qazana bilmirik. Cəmaət narahatçılıq edir. Bezmişik Allah hamd olsun rəsmi formada. Yolda nə qədər vaxt itirirsiniz? Yolda 25 dəqiqəlik yolu 2 saat 20 dəqiqəyə gedirik biz. Bir aylıq işi 6 ay işləyirlər. Buna bir tədbir görürsün də. Görürük ki, iş getmir də, ümumiyyətlə heç kəs yoxdur. Yağışa görə elə olubdur. 8-dən 1 saat alt tamamı kimi iş yerdir. Fasiləsiz işləyirsiniz. Bəli, bir də iskalalar çoxdur deyən, ona görə biz qalmışıq belə. Nahar fasiləsində də burada iş gedir. Naharda yox da, naharda olmaz da. Hazırda pik saatı olmasa da buna baxın, tıxaca baxın. Təsəvvür eləyin ki, səhər və axşam saatlarında pik vaxtı burada necə böyük tıxac olur. İnsanlar mənzil başına çatmaq üçün yolda 2, bəzən də 3 saat itirirlər. 24 saat işləmək əvəzinə bunlar keyfləri istəyən vaxtı işləyirlər. Fakt baxın, anı işləyirlər, nə dünən işləyirlər, nə isə gün işləyirlər, o gün də işləmirlər. Gəlirlər xırda belə iş görürlər. Siz gedib gəldiyiniz vaxtda burada iş gedirmi? İş gedir, amma zəif gedib. Nə düzəldən var, 5 nəfər adam işləyir, heç nə də işləyir. Bunu gecə ismerinə də salmırlar, heç nə eləmirlər. O zaten bu yol probka olan bir yoldur, yəni 2 qat edir, 3 qat artıq edir. Necə gedib gəlirsiniz? Bərbad gündə, axşam uşaq dərsdən çıxır, saat yarım probkada qalır. Millət yayı gözləyir ki, yayda seyrəklik olsun, bütün yay cəmaət zülüm çəkdi. Zulüm məsələ, vəziyyət pisdir, deyə bax. Probkaya bax, evə saat yarıma, 15 dəqiqə yol saat yarıma gedir. Vəziyyət çəkilir, səhər saat 6-da evdən çıxırsan, saat 8-9 ancaq ki, bir işə çatır. Ağşəhərdə işləmək üçün düz saat 5-də dururam, saat 10-da çatıram. İnanırsınız, gör neçə saat mən yolda olurum. 5 manatlıq yolu baxırsan, səhər sifariş verirsiniz, 20 manat yazır taksi. İri şəhərlərin Birləşmiş Su Təchizatı Xidmətindən məlumat verildi ki, qazıntı işlərini MİDA aparır. MİDAdan bildirildi ki, Binəqədi yaşayış kompleksinə xarici məişət kanalizasiya xəttinin çəkilişi müvafiq dövlət qurumları ilə əlaqəli şəkildə həyata keçirilir və qısa zamanda tamamlanacaq. Xeyirlisi, gözləyək. Banklardan danışacağıq. Bankların əsassız zənglərindən insanları bezdirir. Təsəvvür eləyin ki, uzaq bir qohum ya da tanışınız hardansa kredit götürür və anketi dolduranda niyə sonra sizin nömrənizi qeyd edir. Buna görə də onun bir gecikməsi olan kimi bank başlayır zəng vurmağa. Yaxşı, bankların belə bir ixtiyarı varmı? Kimisə başqa adamın kredit borcuna görə narahat etmək olarmı? Məsələyə nəzər yetirdik, baxın. Bank işçiləri də zəng vururlar, yəni narahat edirlər ki, yəni pulu ödəsin. Həmin o şəxslər o borca görə məsuliyyət daşıyan şəxslər deyil. Kredit götürərkən banklar vətəndaşların bir sıra məlumatlarını alıb daha sonra vəsaiti ayırırlar. Vətəndaşın şəxsi məlumatları ilə yanaşı onun bir neçə tanışının da əlaqə nömrəsi tələb olunur. Götürüblər qohumlar bankdan kredit. Ondan sonra bizim nömrəmizi veriblər. Yəni bank işçiləri də zəng vururlar, yəni narahat edirlər ki, yəni pulu ödəsin. Mənim icazəm olmadan mənim nömrəmə verməyi, ondan sonra bank işçiləri məni narahat eləməyi, belə mesajlar, zətlər göndərməyi problem yaradır. Bizdə bir tanış var idi, krediti götürmüşdü. Bizim elə bir ailəyə zəng gəlmişdi ondan bağlı ki, yəni bu şəxs krediti gecikdirir, zəng çatmamışdı, zəng çatmadığı halda yığılmışdı. Amma mənim digər tanışımda isə zəng çata bildiyi halda yenə də qohumuna yığılmışdı, gecikdirmə olduğuna görə. Niyə görə tanımadığı bir şəxs tərəfindən bilinsin ki, bu adam kreditini gecikdirib və yaxud və s. Bank eksperti Əkrəm Həsənov bildirir ki, bankın kredit götürən şəxsdən başqasının nömrəsini tələb etməsi qanun pozuntusu deyil. Həmin şəxslərin telefon nömrələrini bank ona görə əldə edir ki, sabahları əlaqə yaratmaq üçün birdən bocalanı tapa bilməsə. Amma təbii ki, həmin şəxslər əgər bir dəfə desələr banka ki, bir daha məni narahat etmir, bank artıq onları narahat edə bilməz. Həmin o şəxslər
o borca görə məsuliyyət daşıyan şəxslər deyil. Çünki onlar axı zamin deyil. Ekspertlər bildirir ki, şəxsin fərdi məlumatları, o cümlədən mobil nömrəsi özünün razılığı ilə verilə bilər. Belə olduqda irad bildirmək və bir daha narahat edilməməni istəmək lazımdır. Əməl olunmadığı təqdirdə bu zaman Mərkəzi Banka şikayət etmək olar həmin kredit təşkilatı barəsində, yaxud həmin təşkilatın fəaliyyətinə nəzarət edən hər hansı bir dövlət qurumuna, o cümlədən texniki imkanlardan istifadə etməklə əngələmək mümkündür ki, həmin nömrələrdən zəng daxil olmasın. Beləliklə, kredit rəsmiləşdirilərkən şəxsdən tanışının nömrəsinin alınması təzyiq və ya məsuliyyətin ötürülməsi deyil. Bu sadəcə əlaqə təminatı məqsədi daşımalıdır. İstənilən halda ard-arda zəng vurmaq və insanları narahat eləmək də məncə doğru bir şey deyil. Bunun ortaq daha sivil bir yolu tapılmalıdır. Növbəti toxunacağımız məsələ jeklərlə bağlıdır. Vətəndaşdan pul yığılması məsələsi gündəmdədir. Bizə müraciət edən vətəndaş iddia eləyir ki, jek ondan arayış üçün pul tələb edib. Bizdə araşdırdığı görə nə məsələdir, nə puludur? Baxın. Qaynar xəttimizə müraciət edən Sevda Tanrıquliyeva bildirir ki, Kommunal Təsərrüfat Birliyindən yaşayış yerinə dair arayış almaq istəyib. Ancaq ondan pul tələb edilib. Gəlmişəm, bura baldızıma sənəd lazım idi. Gəlib sənəd götürməyə. Deyib ki, sənəd vermirik də, arayış vermirik. Deyib nə əsasda, deyib ki, bəs burada borc var. Pul verməsən verməm. Çeklər də göstərərəm sizə indi. Baldızımdan 115 manat pul almamış vermibdi arayışı. İndi mən bir dənə onu demək istəyirəm ki, o mənim üstümə şər atıbdır. Ki, bu burada qeydiyyatdadır. Mənim qeydiyyatdayımsa mən ödəməyə haqqım var. Məsələni aydınlaşdırmaq üçün üz tutduq Abşeron rayonu mənzil təsərrüfatı istehsalat istismarı təmiri sahəsinə. Bildirildi ki, vətəndaşdan tələb olunan ödəniş illərlə yığılıb qalan xidmət haqqı imiş. Xanım müraciət eləyib bizə, prosedur qaydalara görə kommunal xidmət haqqları, borcları tam ödənilir, ondan sonra vətəndaşa arayış təqdim olunur. Özdə borc da bu insanda 21-ci ilin dekabrından bu tərəfə idi. Hətta yenə ona güzəşt olunub, müəyyən bir qismi ödətdirilib bu xanıma. Başqa heç bir məbləğ istənilməyib ondan. Ondan sonra da arayışını vermişik. Qurumdan onu da bildiriblər ki, qeydiyyat ünvanı başqa olsa belə, vətəndaş faktiki yaşadığı ünvan üzrə kommunal ödənişləri etməlidir. Mən 4 saat jekdə qeydiyyatdayım 98-ci ildən. Araşdıra bilərsiniz, bu dəqiqə kompüter devridir, vurun, görün harda mən qeydiyyatdayım. Bu dəqiqə ödəyərəm mən. Nə qədər? 300 manat deməkdir, 500 manat ödəyərəm. Yəni o şəraitlərinə görə mən onu bağışlamayacağam. Hara lazım şikayət edəcəm. Hər hansı bir sənəd gətirdinizmi ki, yəni mən 4 saylı Kommunal Təsərrüfat Birliyindəyəm? Yox, gətirməmişəm. Mən deyə bilmərəm, gətirməmişəm. Mənzil Təsərrüfatı İstehsalat Birliyi hansı halda vətəndaşa arayış verməyə bilər? Arayışın verilməməsi qurumun səlahiyyətindədirmi? Bəzən vətəndaşlar bu ödənişləri ödəmirlər. Əgər xidmət göstərənə xidmət haqqı ödənmirsə, onun da adekvat cavab tədbiri olaraq müəyyən bir işləri görməkdən imtina eləməsi bu qanunidir. Vətəndaşın məişət tullantısının daşınmasına görə yığılmış borcu varsa, ona müəyyən arayışı verməməkdə Mənzil Kommunal Təsərrüfat Birliyi haqlı sayıla bilər. Bu kimi halların baş verməməsi üçün vətəndaşlar kommunal ödənişləri vaxtında ödəməlidir. İstəyirik məhəllə təmiz olsun, zibillər vaxtında atılsın, arayış lazım olanda alaq, amma əvəzinə ödəniş məsələsinə gəlib çatanda ödəmək istəmirik niyəsə. Amma bugün biz Qarabağdan qalibiyyət istəyirik. Nə olsun ki, rəqib Chelsea'dir. İstənilən halda Qarabağdır. Təxminən bir neçə dəqiqə sonra Qarabağ-Chelsea oyunu olacaq. Mən təəssüf ki, stadiondan baxa bilməyəcəm. Mənim kimi stadiondan baxmaq istəyib baxa bilməyənlərin də sayı az deyil. Bir həftə əvvəldən onlayn formada satışa çıxarılan biletlər qısa müddətdə tükənib, kassalarda yoxdur. Amma qara bazarda tapmaq olur. Özü də dəfələrlə baha. Nurlan Rafiqoğlu stadionun qarşısında o gizli bilet satanları çəkib. Baxın. Bugün keçirilən Qarabağ-Chelsea oyununa bilet almaq istəyən azarkeşlər bildirir ki, onlayn biletlərin satışı 15 dəqiqədən sonra tükənib. Amma tükənən təkcə biletlər deyil, azarkeşlərin səbri də. Buna görə azarkeşlər üz tutub oyunun keçiriləcəyi stadionun qarşısına. Hazırda biz Tofiq Bəhramov adına stadionun qarşısında yerləşən bilet satışı məntəqəsindəyik ki, həmin bilet satışı məntəqəsində isə keçirilən oyuna bilet yoxdur. Belə olduğu təqdirdə azarkeşlərə məhz burada dayanan şəxslər bilet təklif edir. Elə biz çəkiliş vaxtı bunu da müşahidə edirik ki, dəyəri 10 manat olan bilet 50 manata satılır. 15-20 dəqiqə, 30 dəqiqənin içində 35 min biletin satılması bir qədər real görsənmir. Açığı olsa alasıyıq, amma yoxdur. Yəni Qarabağa görə dəyər.
Amma bütün azarkeşlər bu fikirdə deyil. Elə çəkiliş apardığımız müddətdə kassaya yaxınlaşaraq bilet istəyənlərə Qarabazarın nümayəndələri də yaxınlaşır. Rəsmi saytda 10 manatdan başlayan biletlər qısa müddət sonra Qarabazarda 3 qat bahasına çıxır. Bilet satan bu şəxsə sual verməli oluruq. Sizi təqdim edərdiniz yəni? Neçə satırdınız bunu? Bilet satan var. Yox, bilet satırdınız da, zəhmət olmasa deyərdiniz. Neçə? Satırdınız. Siz satırdınız da. Heç bilet satmırdı. Daha sonra o bizi təhqir etməyə başlayır. Azarkeşlərdən biri onun bu əməlinə etirazını bildirir. Yox, 10 manat qoy da, 40 manat qoyursan. Yaxşı olan əlimə, amma məsələn mən bu oyuna baxamayacağam, həvəslə gözləyirdim. Mən indi burada niyə fəhlə işləyirəm? Oyuna baxım deyə. Bu belə Qarabazar əlindən bilet tapmaq olmur. Mən də məcburiyyətdən gəlmişəm burada fəhlə işləyirəm. Niyə? Pulumu verib baxamayacağam. Çünki bilet yoxdur. Fəhlə işləyirəm ki, buradan bizə kart versinlər, Biz burada kartla girə bilək içəri. Hüquqşünas bildirir ki, kütləvi tədbirlərin biletlərinin alver məqsədi ilə satılması inzibati xəta sayılır. Giriş biletlərinin müəyyən olunmuş qiymətdən yuxarı qiymətə satılmasına görə Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsinin 443.2-ci maddəsində məsuliyyət nəzərdə tutulmuşdur. Həmin maddəyə görə fiziki şəxslər 700 manat məbləğində, vəzifəli şəxslər 1500 manat məbləğində, hüquqi şəxslər 6000 manat məbləğində cərimə edilir. Bir tərəfdə azarkeşlərin həvəsi, o biri tərəfdə bu həvəsi qazanca çevirənlər. Qarabağ-Chelsea oyunu hələ başlamayıb, amma bilet oyunu çoxdan başlayıb. Qeyd edək ki, ötən gün Daxili İşlər Nazirliyinin kibercinayətkarlıqla mübarizə baş idarəsi futbol oyununun biletlərini əvvəlcədən onlayn qaydada və rəsmi satış məntəqələrindən əldə edib. Daha sonra sosial şəbəkə platformalarında, müxtəlif səhifələrdə və Qarabazarda dəyərindən daha artıq qiymətə satmaq istəyən 5 nəfəri saxlayıb. Nəsə, artıq oyuna çox az qalır. İndi fikirlərimizi digər bir məsələyə yönəltməliyik. Rəqibimiz Chelsea-dir və burada artıq bilet alaraq stadiona daxil olan minlərlə azarkeşin güclü dəstəyinə ehtiyacımız var. Bəzən Azərbaycanda azarkeşlər niyəsə stadiona tum çıxlamaq üçün gedirlər və komandaya dəstək olmaq əvəzinə sadəcə kənardan izləmək, tamaşaçı mövqeyi sərgiləyirlər. Müasir futbol bunu tələb eləmir. Müasir futbolda biz milyonlarla dəyəri olan futbolçulardan qələbə gözləyiriksə, o həzzi yaşamaq istəyiriksə, həm də biz də əlimizi daşın altına qoymalıyıq. Belə, Qarabağa uğurlar arzulayırıq. Bütün fikrimiz, zikrimiz, diqqətimiz, dualarımız Qarabağla olacaq. İnşallah ki, Chelsea qarşısında 3 xalı əldə eləyəcək. Növbəti gün saat 20:55-də öz vaxtımızda ARB xəbəri təqdim eləyəcəyik. Ölkədə və dünyada olanları bizdən izləyin. Siz yaşadıqlarınızı bizimlə paylaşa bilərsiniz. 050-201-93-93 qaynar xəttimizdə gözləyəcəyik. Çəkin, göndərin, yazın, müraciət edin və biz işıqlandırmağa hazırıq. Özünüzü qoruyun. Siz sağ, mən salamat.